qardaş sual verir ki, bidət əhlindən elm almaq olar, bidət əhlindən elm götürmək olar. Məsələn, bəziləri şübhə kimi müasir dövrdə bunu, yəni şübhə kimi ortaya atırlar və sual qoyurlar ki, məsələn, filan dəvətçi, tutaq ki, ixvan da olsa, sufi də olsa və ya hər hansı bir bidət firqəsinə nisbət olunsa da, lakin onun ümumi dəstləri var, dəvət yönlü və ya əxlaq, qəlb əməlləri, nəfsi islah, yəni ümumi mövzularda, hansı ki, o mövzular onun bidəti ilə əlaqəli deyil. Hə. Yəni, bu məsələlərdə onu dinləmək olar ya, olmaz. Bu sualın cavabı belədir ki, artıq təbii ki, bu məsələdə ümumiyyətlə bir şey bilmək lazımdır ki, alimlər danışıblar. Yəni, hətta İmam Şatibi Rahimahullahın kitabı var, Əl-İyatisan. Bu barədə yazılmış ən gözəl kitablardır. Yəni, bidət əhli ilə olan müamələ necə olmalıdır? Və təbii ki, bidət əhli ilə olan müamələdən birisi də bidət əhlindən elm almaq, elm götürmək, onları dinləyib faydalanmaq və ya bidət əhlinin rəvayətini qəbul etmək. Və təbii ki, burada bir şey qeyd edeyim ki, bidət əhlinin rəvayətini qəbul etmək ilə ondan elm götürmək arasında fərq var. Yəni, alimlər buna ayrı var. Bu mövzu, yəni ayrı bir mövzudur və lakin suala gəldiyi də, əgər o adam ki, onun əsli bidətçidirsə, məsələn, ixvandır, sufidir, yəni bu adam əsli bidətçidir. Əgər əsli bidətçidirsə, o adamdan elm götürülmür. O adamdan elm götürmək caiz deyil. Və lakin burada nəyi qarışdırırlar? Əgər bir kəs ki, əsli sələfidirsə, əsli sünnət üzərindədirsə, o halda ondan elm götürülür, fayda götürülür, dinlənilir və lakin xətalarından çəkinmək şərti ilə. Yəni, məsələn, İmam Əbu Hənifə rahiməhullah. İmam Əbu Hənifə rahiməhullah, yəni, sünnə üzərində olur. Yəni, onun əsli sünnə üzərində olur. Lakin müəyyən məsələlərdə xəta edib və xəta etdiyi məsələlərdən birisi də iman məsələsidir. Və biz bu halda nə edirik? Deyirik ki, İmam Əbu Hənifə mütləq şəkildə tərk olunur. Yox. Və İmam Tahavi rahiməhullah. İmam Tahavi yəni əqidəsi ilə, mənhəci ilə, hər şey ilə sələfin əqidəsində olan sünnət imamlarından birisi olub. Və əqidəyə dair yazdığı Əqidətü Tahaviyyə kitabı var. Məşhur, məruf kitabdır. Və həmin kitab da, həmin risalə də sələfin əqidəsindən ibarətdir. Və lakin iman məsələsində Əbu Hənifəyə tabi olub və bu məsələdə xəta edib. Biz nə deyirik? Biz deyirik ki, Əqidətü Tahaviyyə kitabı oxunmalı deyil, tərk olunmalıdır. Xeyr. Biz deyirik ki, o kitab oxunmalıdır. O kitab tədris olunmalıdır. Necə ki, olunur da. Çünki kitab sələfin əqidəsini özündə ehtiva edir. Və lakin iman babında həmçinin orada bəzi müəyyən məsələlər var. O məsələlər tərk olunur. Və ya o məsələlər götürülmür və deyilir ki, bu məsələlərdə xəta edir. Və İmam Nəvəvi rahiməhullah və İbn Həcər onlar yəni hədis əhli olaraq hədis əhlinin mənhəci üzərində olublar. Onlar İmam Nəvəvi və İbn Həcər hədis əhlinin mənhəci üzərində olub. Sünnət əhlinin mənhəci üzərində olublar.
Lakin bəzi məsələlərdə, məsələn, əsma və sifətlər məsələsi kimi, əşarlara müvafiq olublar. Və bu halda biz nə deyirik? Deyirik ki, onların kitabları oxunur və məlumdur ki, Buxarinin ən güclü şərhi İbn Həcərin şərhidir və Müslimin ən güclü şərhi Nəvəvinin şərhidir. Və lakin o xətalar tərk olunur. Və məsələn, İbn Xüzeymə kitabı var, Kitab-ı Tohid. Həmin kitab əsma və sifətlər babında yazılmış ən gözəl kitablardan birisidir. Və kitab əvvəlindən sonuna can əsma və sifətlər babında, ümumiyyətlə əqidə babında sələfin əqidəsini özündə ihtiva edir. Və İbn Xüzeymə də əhl-i sünnətin imamlarından birisidir. Və lakin surət hədisində, yəni Allah subhanahu ta'lanın Adəmi öz surətində yaratması hədisində cəhmilərə müvafiq olur. Cəhmilərə müvafiq olur. Və İbn Teymi rəhməhullah İbn Xüzeymə barəsində danışanda nə deyir? Və İmam Zəhəbi həmçinin. Deyir, biz demirik ki, o cəhmi olub. Çünki cəhmi olmuyub. Sələfi olub, sələfin imamı olub. Və lakin biz deyirik ki, o bu məsələdə cəhmilərə müvafiq olub. Yəni, hökum əslə görə verilir. Əgər əsil, sələfin əsli üzərindədirsə, sünnət üzərindədirsə, hökum verilir ki, bu adam sələfidir və sünnət əhlindəndir. Və lakin filan-filan məsələlərdə sünnət əhlinə müxalif olub və filan kəslərə müvafiq olub. Və o kəsin ki, təməli, əsli, bidətdirsə, ona hökum verilir ki, bu bidətçidir. Yəni, əhl-i sünnədə hökum əslə görə verilir. Əsl qayda budur. Yəni, bu nə deməkdir? Məsələn, bir rafizi, məsələn, Xomeyni və ya Lənkərani, misal üçün, rafizlərin imamlarından, alimlərindən. Biz bilirik ki, bu insanlar rafizlərdir. Yəni, bunların əsli sünnət üzərindədir, yoxsa rafizli üzərində. Rafizli üzərində. İndi birdən Xomeyni sabah çıxıb, məsələn, desə ki, məsələn, siğə haramdır. Düzdür, bu deməz. Çətin deyər belə şeyi. İndi olsun sağ olanlardan, Xamneyi olsun və qeyriləri. Və ya əqidə babında nə isə bir söz desə, məsələn, və əhl-i sünnətə o sözündə müvafiq olsa, biz çıxıb deyəcəyik ki, o sünnət əhlidir, sələfidir. Yəni, biz onun əhl-i sünnətə müvafiq olduğu sözünə, yəni belə deyək, haqq sözünə görə ona hökum verəcəyik, yoxsa üzərində olduğu əslə görə? Hə, və qayda budur. Ona görə bunları bir-birindən ayırmaq lazımdır və o adam ki, əsli bidət üzərindədirsə, o adamdan elm götürülür və sələflər deyərdilər ki, elm sizin dinimizdir, baxın dinimizi kimdən götürürsünüz. Və doğrusunu Allah bilir və sallallahu alə Muhammed və alə alihi və sahbihi və səlləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.